Malibu'nun qonşuluğunda 2022-ci ilin bax belə bir cipi var. Qiyməti də çox münasibdir. Cəmisi 30 min yürüşdədir, 30 min yürüşdə. Qiymətini əvvəlcədən sizə deyim, 2022-nin bu maşınının 30 min yürüşdə olan 38.500 manat nömrəli, gömrükli, rastamoşkalı çatdırılmalı sizə təklif edirik. Çatdırılma müddəti cəmisi 2 həftə təşkil edir. Yəni, oturub 2 ay, 3 ay, 4 ay, 5 ay, 6 ay gözləmirsiniz. 2 həftəyə maşın əlinizdə olur. Qiymətə daxildir dövlət yol polisində qeydiyyat, nömrənin alınması, sığortanın alınması, rastamoşka, yol pulu, bütün full paket qiymətdir. Yürüşü də superdir, 30 min. Açarsız daxil olma, 38 min daha doğrusu, üzr istəyirəm. Yürüşü 30 mindir. 29.469. Prosto orada 69 var deyə, bir dəfəli yerə yürüşünü 30 min deyirəm ki. Biləsiniz, Bakı qiymətlərini bilmirəm, maraqlanmamışam. Mühərrik 1.3 və yaxud 1.4 olmalıdır. Turbo mühərrikdir və kuzası yüngül olduğu üçün kuzanı rahat aparır. Maşın 4 çəkərdir, belə bir salonu var. Maraqlı bir maşındır. Yəni, bir fərqli bir maşın sürmək istəyənlər üçün məncə gözəl seçimdir. Yəni, 2022-ci ilində üstəgəl yürüşü də aşağıdır. Gözəl bir seçimdir. Dəyərləndirmək lazımdır bax bu maşını. Yəni 38.5 öz aramızdır. 2022-nin bax belə sivici nə maşını ala bilərsiniz? Bax təsəvvür edin, oturubsunuz bunun sükan arxasında. Torpedası maraqlıdır. Gözəl maraqlı torpedası var. Ortada bax spidometrin ortasında monitoru var. Çatdırma müddəti 2 həftə təşkil edir. Maraqlanan dostlarımız qaynar xəttimiz 055-834-3405 nömrəsinə əlaqə saxlaya bilərlər. Tez-tez izləyicilərimiz bizə sual verir ki, bəs Elvin bəy, biz maşın sizdən sifariş vermək istəyirik, necə sifariş verə bilərik? Gəlirsiniz, WhatsApp-la əlaqə saxlayırsınız, ofisimizə gəlirsiniz, müqavilə bağlayırsınız, sifariş verirsiniz. Yəni tam rəsmi qaydada, müqaviləsiz biz iş görmürük. Ay pulu get, əm oğluya ver, dayı oğluya ver, xalı oğluya ver söhbəti yoxdur. Yəni mən hal-hazırda ölkə xaricində olsam da şirkətimizin əməkdaşları hal-hazırda Bakı şəhərindədirlər. Gəlirsiniz mərkəzi ofisimizə avtomobilini seçirsiniz, sifarişinizi verirsiniz və sifariş verdiyiniz andan etibarən 2 həftə sonra maşın Azərbaycan ərazisində olur. Odur ki, zənglərinizi gözləyirəm 055-834-3405. Bu videonun linkini göndərərsiniz. WhatsApp-la yəni hansı maşını istədiyinizi birbaşa linki göndərirsiniz. Bu qaydada müraciət edə bilərsiniz. Biz isə keçək növbəti maşın.